Salam dostlar, bugünlərim istəyirəm birə elə belə video başlayım çəkməyə, vlog tipli, gündəlik vloglardan və biz sonunda divan tapdıq, divanımızı aldıq. Əslində tapmışdıq divan, amma ki, mağazasında yox idi, gözlürdük ki, gəlsin. Online gəldi və sifariş verdik, gəldi. Köhnə divanımızdan canımızı qutardıq, onu sata bildik və indi yeni divanımızı quraşdırırıq. Gəlin, sizə biraz göstərəcəm. Adam da divan. Bu hoşumuza gəlmişdi ki, bunun qırağında belə yer var. Pult və s. qoymaq olar. Bunu buradan belə qoyacaq. Şam ağacımızı artıq quraşdırdıq. Çinito. Məsəli toq istəyirlənib, həm Müsəl canı. Nəhcə söndürsün. Kikibu. Kikibu. Hey. Şöşünü ver mamaya. Açın. Nədir? Bal. Divanımızı qurduq. Mən paduşkalar almışam. Üzləri ilə yeni il. Yeni il belə motivində. Bunu Festwing-dən aldım. Belə. Səhər var, həndə onu da açım, düzəcəm. Hə, Laçində. Mən cəsə Laçını vloglarda elə belə böyük görməmsiz. Çünki vlog çəkmirdim ama şey. Hə, Laçın? Hə? Belə, hazır vəziyyətdə belə. Bu qız da hər yerə çıxır, gerir, düşür. Hə? Bundan da bundan belə qoymuşam hələlik. Şəkillərimizdə belə print eləmişdim. Yaydan olan şəkillərimiz. Hə? Noel. Bu da yolkamız. Bunu uşaqlarla birlikdə qurdum. Leyla'nın 30 yaşını qeyd edirik. Hep birlikdə. Hə, nədir? Gel bura, Laça gel bura. Hə, qoy. Necə xanım? Hə. Günlərim sırnik eləyirəm. İş 20 yanda torq satılar. Böyle polşa mağazası var. Polakların. Oradan almaq olur torq. Yoxsa başqa yerdə çətindir tapmaq. Ya da ki, Rus mağazını axtarmaq lazımdır. Hazır. Neyin içən? Neyin içən balım? Dili, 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 dili. Biz hazırlaşdıq. Mən də hazıram. Bir cins giyindim. Çantamı götürdüm. Gedirik çölə. Biraz havadaq. Və axşam yeməmizi çöldə yiyəcəyik. Bugün Sribdən yeni bir yerə gedək. Artıq olmamışıq. Onu görə kameranı götürəcəm özümdə. Peki, nəsə çəkərəm? Olar həftəlik, gündəlik vlog. Sən adın nədir, cavan oğlan? Sən kimsən? Kimsən? Bir ben yay. Kimsən? Hulk? Bəs bu kimdir? Bu balaca qız kimdir? Qız? Flash. Bu flashdir. Bu flash oxşamır da bu yavaş tərpənən qız oxşuyur. Flashsən sən? Laçın?
Salam elə, Laşin, salam elə. Salam elə. Dax, dax elə. Dax, dax elə. Sən niyə elə tutursan? Niyə qoymursan o dax, dax eləsin? Salam elə, Laşin, salam. Dene, salam. Salam de. Salam. Salam. Sən haçan sağlayacaqsan, ay oğlan, hə? Niyə haçan sağlayacaqsan? Nə vaxt sağlayacaqsan? Sağal tez git məktəbə də tayıcı. 2 həftədə xəstəsən, xəbərin var? Qışıda. Hə, bütün qışı xəstə oldun. Ney? Olmaz. Yaxşı otur da, yaxşı otur yerində. Kəmərin yoxsa səni necə ağrıdacaq da. Üstü ört. Yorğanın ört üstü. Yaxşı sağ olmursan, mama gedir. Kəbiş. Mürsəl, duy. Yox. Hərə, duy, gedirəm mən. Niyə? Gəldi bir dənə İtalyan restoranı, hansı ki bizim şəhərdədir. Nə, gördün vampir, yəni böyük kartof monster. Mən... Çəngərinə. Dəniz məhsulları ilə götürdüm, yenə pizza. Onlar yenə pasta. Abi, yenəmiz olunur. Belə çək davam edəm, mən yiyeyim də. Çox dadır var. Çoxdan da belə dadlı tiramisu yeməmişdim. Tiramisuları çox ləzzətlidir, çox dadlıdır. Nədir Laçın? Gətirmiş Mürsəli burun, boğaz, qulaq həkiminə. Mürsəli yarım saat əvvəl gözləyəcək burada deyəsən. Yaxında çağırmırlar çünki. Həkim sənə nə dedi? Hə? Burnuma baxdın, nə dedi? Hə? Xeyr. Nə üçün? Sən yaman qızsan abisən. De görüm. Yəni, ləkər. Ləkərdir, frikadır. Özümə güllər götürürəm belə. Mənə rəng xoşuma gəldi. Ver əlinə, özü götürsün, yisimirsən. Fokus olunsa yaxşı olar. Özümə bir dənə tost edən aparat aldım Smeg-dən. Çünki bundan su qaynadan var, çaynikim var. Və eyni rəngdə də aldım. Çörək tost edən, indi açacaq. Belə, eyni çaynikim rəngindədir. Krem rəngidir bu. Başqa rənglər də vardı, qara, qırmızı və endirimə düşmüşdü. Black Friday zamanı 160-dan 130-a düşmüşdü. Qırmızı da fürsətini istifadə edib bunu aldım. Elədin, gedə bildin? Hə. Arada getdin, getdin, çıxdın. Eynəyə çıxmalısın bu, eynək gəlb tapmalısın. Bu da beləliyir. Baxmalısın da, gör, hansı yoldan gedə bilərsən ki, eynəyə gəlb tapasın. Bu da güllərim, bayaq aldıqlarım. Onları çox sevirəm. Nə burada alma piroqu başlayıram eləməyə. Belə. Bir tanışım paylaşdı, mən də linkdən girib, indi bunu eləyəcəm. Xoşuma gəlsə, sonra bu linki, eyni bu linki sizin burada videoda aşağıda qoyaram. Sizin üçün də. Belə bir konsistensiya alandı, indi bunu qoyacam. 30 dəqiqə bişsin, 175 dərəcədə. Buna baxa-baxa, hazır karamelini üstünə təqim. Və hazırdır.
dadlı görsənir, yanına da belə slivkalar eləyə bilərik. Ya da dondurma da olar. Nəsə, bunu indi birazdan çay düzəldəcəm. Uşaqlara gedim yatıstırım yuxarıda. Kocuşlə bunu mətbəxə yığışdırıram. Və biraz bitirmişəm. Qadın Xeylağı kanalının podcastına baxıram. Vəfa ilə Turan hər dəfə fərqli qonaqlar çağırırlar və söhbət edirlər və maraqlı mövzulara toxunurlar. Nə göstərəcəkdim? Təmizləməliyim buranı. Amma bunları istəyirdim sizə göstərim. Hər dəfə olaraq nə istifadə edirəm. Bu təbii daşlar üçün təmizləyicidir. Bizə də bura biraz mərmər sayağı belə bir daşıdır. Adı yadımdan çıxıb da onun üçün təmizləyirəm belə. Bu daha çox oranı təmizləmək üçündür. Plitkanı həm də induksiyadır. Və burada da bunu da divar üçün istifadə edirəm. Bu da daha çox yağı, yağ və s. varsa. Sonra o sobanın içini təmizləmək üçün fokus olunsa, sobanın içini təmizləmək üçün bundan istifadə edirəm. Belə, burada ağ olduğu üçün ara sıra xlordan istifadə edirəm ki, ləkələr falan geçsin. Bunları istifadə edeyim, buranı bitirim, keçəcəm oyuncaqları. Buranı bitirdim, bu köşəni göstərməmişdim sizə, mətbəximin bir tərəfi və bu da ikinci tərəfi. Gedirəm yatmağa. Saat 7-dir, birazdan gedəcəm işə artıq. Ortası bir yarım saat maşınla yol sürməliyəm. Özümü isə xəstə hiss eləyirəm. Heç istəmirəm gedim. Baxacam vəziyyətim. Orada pis olsa, yəqin ki gələrəm evə, çünki səsim batır. Boğazım da ağrır, çox danışa bilmirəm. Nəysə, hamı yat, mən uyaq. Nidoş, anəç, Nidoş. Salam elə, salam elə. Salam, maç elə, maç elə. Mah, elə, mah. Uy, uf, səni yiyim, ay qız. Mamanı maç elə. Mamanı maç elə, mamanı. Yox, sən mamanı maç elə, mamanı maç elə sən. Laçı mamanı maç eləsin. Oh, səni yiyisinlər. Dirən mənə maşallah deyərsin. Maşallah, dirən. Ata bəsindir, bəsdir, sağ bəsdir, bəsdir. Qız, biraz ağır ol. Yiyim sən də lakin. Ay, salam dostlar. Mən bu aralar çox çox pis xəstələnmişəm. Dünəndən antibiotiklər başladım. Bugünlərim hələ halım var ki, danışım. Düz əslində boğazım çox pis ağrıyır. Hamımıza Mürsəldən sonra keçdi bu xəstəlik. İndi biraz buraları yığışdıracağım. Bunların oyuncaqlarını orada sırçırovq eləməliyəm. Kuknamı təmizləyəcəm və sonra alış-verişlərim gəlibdir, sifarişlərim. Onları bəlkə sizinlə birlikdə unboxing eləyərəm. Laçın da burada oynasın özü üçün. Onu Sinterklaas, yeni il üçün yox, burada Sinterklaas olur, 5 dəqiqə var. Belə ev hədiyə elədi, o da oynayır onunla. Dağıdır, dəqiqə düzdə elə ki, amma heç nə olmasa öyrənəcək. Hə, Laçın, öyrənəcəksən, Laçın. Öyrənəcəksən, hə? Hə? Dinən hə. Hə dinən? Bə. Bəli dinən. Yaxşı dinən bəli. Çox sağ ol dinən. Çox sağ ol din. Çox sağ ol. Çox sağ ol Laçın. Çox sağ ol. Çox sağ ol din. Sağ ol, sən də sağ ol. Burada da bəzi vitaminlər və s. almışam. Burada pasılqam var, burada da pasılqa gəlibdir. Açdım, amma sonra fikirləşdim ki, okey, sizlə birlikdə bunu unboxing eləyərəm. Hə, canım, gəl bu tərəfdə otur. Mənə səbzi qorma. Düyünə. Məsələn, mən yedizdirəcəm Laçın oğlum. Gəl bu tərəfdə otur. Mən yedizdirəmişəm. Heç vaxt yedizdirməmsən, hə? Okey, bundan sonra sən yedizdir onda Laçın, hə? Bir dəfə sən, bir dəfə mən. Yox, bundan sonra sən yedizdir. Laçın, gəl otur. Laçın. Laçın xanım. Laçın,
Onda geldim. Geldim ve bu vlogu istedim burada. Sonlandırım, çekim son göstermek istediklerimi ve gidin bu videonu editleyim, yoksa vlog uzandıqca korkuram ki uzanacaktır. Aslında gündüz istedim çekeyim, ne almışımsa son aldıqlarımı. Unboxing kimi edin birlikte sizinle, ama uşaqlardan imkan olmadı. Özümün de halım herhalde çok super değil, çünkü indi başlamışım antibiyotik içmeye ve daha yaxşı hissedirəm özümü, ama düzü vaxt lazımdır ki lap yaxşı düzelim. Ona göre hal-hazırda çok pis virus gəzir. Uşaqlar çok bizdə pis xəstələndilər, Mürsəl, Laçın. Mürsəldə hardası 1-2 həftə davam elədi bu xəstəlik. Qrip kimi başladı, ama öskürmələri çox oldu. Sonunda antibiyotika keçdik, çünki artıq qulağına getdi infeksiya. Və dayanmırdı, yəni qızdırması düşüb qalxırdı və məsələdə son zamanlar çox böyük problem oldu burun qanaxmaları. Bu xəstəlik olan vaxtdakı gündə hardasa son günlər artıq 6-7 dəfə gün ərzində qanaxmalar olurdu. Getdik xəstəxanaya, deyəsən çəkmişəm onu və bir tərəfini içəridən kapilləri balaca yandırdılar onu belə. İndi 2 həftədən sonra ayın 22-si səhv etmirəmsə, yəni xəstəxanada görüşümüz var və bu birisi tərəfini yandıracaqlar, sol tərəfini. Görək onda necə olacaqdı, amma o yandırıldıqdan sonra hələ ki qanamayıbdı burnu və antibiyotika da başladığına görə yaxşı gedir orada vəziyyət, amma ondan sonra mən xəstələndim, yoldaşım xəstələndi, amma mən daha pis olduğum üçün qanımdan analizi götürdülər və iltihab olduğunu dedi, ona görə antibiyotika başladıq. Neyse, onu da deyirəm ki, bir neçə gün artıq düzələrəm. Yoxsa belə məncə çox yorğun görsənir üzüm. Bu arada dip boyamın vaxtı da gəlib, saçlarımı da kəstirməliyəm. Ona görə saçlarım da artıq xoşuma gəlmir necə görsənirlərsə. Neyse, başlayaq. Çox danışdım. İntroduksiya çox uzun çəkdi. Mürsəlin razmerləri dəyişib, ona görə ona 4-5 ölçülü geyimlər alıram. Bu şalları götürmüşdüm Zara'dan. Götürmüşdüm deyəndə Mürsəlin özün xoşuna gəldi. Bu tip şalvarları əsasən evdə geyinir ki, rahat olsun. Və cinslər. Cinsləri Mürsəlin necə seçirəm? Bilməm, siz elə deyilsa. Mürsəlin, misal üçün, boyu indi uzanır. 3-4 ölçülər Mürsələ gəlmir, ayaqdan qısa olur. Amma beldən də boş olurlar obislər. Ona görə hər dəfə cins alanda Mürsələ seçir. Baxıram ki, burada Zara'da bəzilərində olmur. Çünki İçəridə belə düymə rezindir və ona görə dartıram ki, beli biraz daralsın və bu əsasən slim olan belə kəsiklər də olur bu düymə. Ona görə slim daha çox alıram Mürsələ. Göstərəcəm, axırda göstərəcəm. Uq! Tapdım, axır ki, hansı burada mağazinlərdə yoxdur. Ancaq online tapmaq olar, hansı ki, mənim Mürsəl üçün belə bir pulverdir. Bu da belə istedi, əsas fikir verirəm ki, boğazını tutsun. Bu da 3-5 yaş üçündür, bu da belə qalın yun papaqdır. Mürsələm, o tip şarflardan almışam, mən əsələ axır vaxtlar deyir ki, onu incidir, xoşu gəlmir və şarf istəmir bağlasın boğazını. Ona görə belə flis materialından, bu da yenə Zara'dandır. Belə coraqlar aldım, isti-isti ki, geyinsin. Bu da Mickey Mouse. M-dən mən Mürsəl üçün M götürdüm. Ski kolleksiyasındandır. Amma ki, biz gələcəmək skiyə gedəcəyik. Sadəcə havalar çox soyuq, deyil. Bizdə minus 2-yə kimi düşüb. Minus 2, minus 4-ə kimi düşüb. Ona görə 2 belə tüklü bunu aldım ki, qalın. 6 da belə biraz qalındır. Bizdə də ki, buzlar düşübdür, soyuq düşübdür, amma qar yağmır. Ümid edirəm ki, bəlkə qar yağa. Uşaqlar qar görərlər, çünki keçən il qar yağmamışdı. Bəli, Kalzidonyadan onlayn sifariş verdim. Və əsasən, indi sifariş verdiklərim kaşimir kolodkalardır, isti, termal. Çünki mən çox üşüyən adamam. Kaşimir Tencel model, bu modeli aldım. Hamısını almışam, termal almışam, SM ölçülərdir. Əsasən ki, üşümüyüm. Qoyuram yoxsa. Bu da leggingsdir məncə. Bu biraz parıl verir. Mən əslində parıldamayan bir şey axtardım. Oradan bizi görsün, necə olur.
Ben gelin geçek vitaminlere vesaire Holland Barrett. Holland Barrett'ın bilirim ki burada satılan vitaminleri vesaire Azerbaycan'a da satış sayfaları alıp gönderirler. Ben de aldım çünkü indirimler var idi, aksiyalar vardı, 1+1 var idi. Misal üçün böyle magnezyum spreyi aldım. Bunu ayaklara vurmak olar ve bir neçə dəqiqə qalsın da, yani ki o yüzünə. Daha sonra bu nədir, vitamin C, bunu özüm üçün aldım. Çünkü özüm deyəndə həm özüm, həm yoldaşıma. Bu Luka Vital markasına aiddir. Bunların ümumi olaraq vitaminlərini, gamilərini, hansı ki gami formasındadır, daha çox sevirəm. Nəinki, misal üçün, tabletka formasında olan. Bu da Multi Kids'dir. Burada D vitamini vs. var, B qrupuna var, C vitamini var, A var, K var, E var, hamısına var. Biraz hamısına var. Bunu mürsəli aldım. Daha sonra belə matcha maringa qarışığı olan pudradır. Belə yaxşı rəngini görsəsiniz. Matcha latteler düzeltmək olar bundan. Azərbaycandan gətirdiyim bal bitmək üzərədir. Çünki bu axır vaxtlar ancaqlı ballı çay, naneli çay içdim. Və belə bir kəklik otulu və güllü bal aldım. Bu biraz üstünə elə yazılıb ki boğazı yumuşatmaq üçündür və biraz belə kəskin dadı var. Fikirləşirəm kəklik otuya görədir. Bu da omega 3 uşaqlar üçündür. Bundan 2 dənə səhv etməmişəm. Bu da saçlar üçün, bu da yenə ayı formasında olan qamilər. Özüm üçün bunu götürdüm ki özüm istifadə edeyim. Daha sonra burada 2 ədəd belə maska götürdüm. Biri ballı maskadır. Bu daha çox nəmləndirir və qidalandırır. Bu isə ölü dəniz maskasıdır. Hansı ki sakitləşdirir və qulluq edir. Bəlmə də nə dərəcədə təsir olacaq. Bu Titanium öz markasıdır. Və belə bir kokos unu aldım. 100% kokos unudur. Üyüdülmüş kokos. Bundan istəyirəm şirniyyat eləyim. Amma onun üçün qışın qədərini alayım. Organik Rafaello'ları eləyəcəm. Bəlkə reseptini sizinlə də paylaşaram. Bu arada keçən dəfə elədiyim o keks çox dadlı oldu. Onu yedik və onun reseptini də tapıb burada aşağıda linkini qoyacağım. Həmin sayıyım. Uxum bu modeli hər yerdə sold out-da, hər yerdə alınıbdır. Uxu çox axtardım. Bu ultra mini modelidir. Bunun biraz yüksəyi də var mini, amma bu illərin budur modu. Bir də bir başqa modeli. Onu da buralarda bir yerdə qoyaram şəklini. Amma mənə çox xoşuma gəlmədi. Bunu daha praktik saydım. Düzdür, mən 36 giyinirəm, amma bunu 37 götürdüm. Nəyə görə? Çünki çoxsun oxudum ki, 36-lar çox dar olur, sıxır. Ona görə fikirləşdim ki, zaten bunu qışda giyinəcəm, qalın corabla, kalqotka ilə giyinəcəm. Ona görə ayağıma dar olmasına 37 götürdüm. Və giyindim əslində. Bir dəfə giyindim bir tayını və yaxşı oldu. Yedini də aldım. Ümid edirəm ki, bunu bol, bu qış giyinəcəm. Çox trend idi bu model, UG-lər. Bu mənim ilk UG-imdir. Və ümid edirəm ki, hoşuma gələr və davamlı olaraq bundan istifadə edəyərim. Bu qədər. Deyirəm ki, ümumi olaraq götürdükdə vlog xoşunuza gəldi. Uşaqları da çalışdım. Çəkin bu vlogda biraz. Ben növbəti vlogda görüşərik. İstəklərinizi mənə yazın. Gidib linzalarımı çıxartmalım. Gözlərim artıq çox yorulubdur. Belə, bəlkə növbəti vlogda detox olsa, o zaman burun əməliyyatından sizinlə danışaram, paylaşam. Çünki artıq bir neçə ay keçibdi. Üzümdəki dəyişiklik də var. Və növbəti video üçün istəklərinizi də qeyd edə bilərsiniz. Hələlik növbəti vlogda görüşərik.